Müğənni Əbdülxalidin maşap hazırlaması barədə sizə xəbər vermişdik. İfaçı şov-biznesin ən məşhur müğənniləri olan Aygün Kazımova, Faiq Ağayev, Röya Ayxan, Tünzalə Ağayevanın mahnılarından istifadə edib. Müxbirimiz Elyarın Əbdüllə, həmkarı Damla ilə bağlı sual verməsi isə nədənsə Əbdülə Məlli başlı cin atına mindirib. Əbdülxalid deyib ki, mənə yaraşmaz Damlanın mahnısını oxuyun. O hələ uşaqdır. Damlanın hasarını daşqalaq edən Əbdül həvəsdi bəsdi deməyib. Daha sonra başlayıb DJ Roşqanın da hasarını daşlamağa. Nəsə bircə onu bilirəm ki, bax bu xəmir hələ çox zaparacaq. Müğənni Əbdülxalidin Aygün Kazımova, Faiq Ağayev kimi sənətçilərin mahnılarını maşapa salması xəbərini sizə təqdim etdik. Ancaq gəlin etiraf edək ki, son zamanlar Damlanın da mahnıları kifayət qədər dinləyici kütləsinə sahibdir. Niyəsə bu maşapda Damlanın mahnısına rast gəlmədik. Elə bu sualımızı Xalidə vermişdik ki, Xalid başladı, özü də nə başladı? Damlanın mahnısı maşallah, Damlanın mahnısı oxuyanlar çox dayanan, bizə nə aidət var ki? Əzəb onu ifa eləmək. Yəni, Damla hələ cavandır. Mən Damlanın mahnısını oxumağım biraz mənə yaraşmaz. Tək Damlanın mahnısını oxumağım biraz mənə yaraşmaz. Mən düşünürəm ki, Damla bu açıqlamanı görəndən sonra inanmıram ki, sakit dayansın Xalid. Yox, mən Damla ilə, mən Damla bizim necə deyək, mən Damlanın Mənsumə kimi tanıyıram. Mən Damlanın Mənsumə kimi tanıyıram. Və Mənsumə özü də bilir ki, Əbdülxalid kimdir. Xalidin ürəyi yaman dolu imiş. Müğənni sən demə illər öncə Damlaya dəstək olanlardan biri olub. Xalid bizim stəcəmizə gəlirdi. Yəni bizim də nəsə zərrə qədər, bizim də köməkliyimiz olur. Ona görə də... Nə dedim münasibətimiz? Yaxşı, yəni deməzdim ki, əvvəlki mehribançılıq. Yaxşı nə dedin ki, o yaxşı, yaxşı. Çox suallar yarandı. Hə, yəni yaxşı elə mənada yaxşı ki, Damla məsəl üçün artıq bəzən insan özünə getməsin də yəni. Özünə getməsin, adı gələ özünə dəyməsin, adı gələ özünə dəyməsin. Xalidin sözündən belə məlum oldu ki, Damla ulduzluq xəstəliyinə tutulandan sonra dostlarını unudur. Keçmiş yoldaşlarını, dostlarını itirməsin. Bugün mən məsəl üçün necə ki, Emin Bədalovla bizim dostluğumuz var, necə ki, Braziyasla biz bir dostluq eləmişik. Bugün də biz onu görəndə, birimizi görəndə canı dildən, ürəkdən görüşürük. Emin də ki, sözünü demiş ifaçıdır məndə, amma o münasibətlər körəlməyib. Xalid kameramız önündə Damlaya sözün əsl mənasında həyat dərsi keçdi. İfaçılıqdan öncə müəyyən mədəniyyət deyilən bir şey var. İstəyirsən sürücü olsan, santexnik olsan, ifaçı ol. Bu mədəniyyətin olmalıdır ki, münasibət saxlanmalıdır. Mənim üçün odur. Damlayla dəfələrlə üz-üzə gəldiyini deyən Xalid, qarşı tərəfdən Allahın salamını belə görməyib. Məsələn, Damla olub ki, məsələn, dəfələrlə olub ki, məsələn, salam da verməyib. Mən o fərqinə də varmamışam, amma bu günə kimi heç vaxt kimsə qibətini eləməmişəm, kimsə dalıncadan. Allah hamısının içini avand eləsin, işlərdə nətərdə o qədər başlarının qarşısında ki, yəni hər öz çərçivəsində irəli gedib və hər bir ifaçının da özünə uyğun kütləsi var. Bugün Damlaya qulaq asan mənə qulaq asa bilməz, mənə qulaq asan da Damlaya qulaq asa bilməz. Keçmiş yaxın dostumuzun, yəni keçmişdə deyil, XT-də mahnıları heç xoşunuza gəlmir, yəni ümumiyyətlə ola bilməz ki, məsələn, maşında olan o mahnısını dinləyəsən. Olur belə bir şey? Damlanın hansısa mahnısını diqqətinizə çəksin? Valla, yəni mən sırf olaraq nəyə alandım? Yox. Bəyənənlər var da, o mənim bəyənməyəmə ehtiyacı yoxdur. Damlanı sözün əsl mənasında daşqalaq edən Xalid, DJ Roşqanın da işinə mız qoydu. Belə ki, Azərbaycanda bugünə kimi iki maşapın ideya müəllifi olan Roşqaya Xalid öz işini həvalə etməyib. Səbəbini isə o bu cür izah etdi. Düzəl Roşqa yəni çıxartdı öz çərçivəsində. Amma mən bugünkü gündə, məsələn, gənc, cavan DJ-lərimiz var ki, aranjmançılar var ki, bu miksi eləyənlər var ki, onlara müraciət elədim. Musiqi tərəfdən də tam fərqlidir, aranjmanın tərəfdən də çox fərqlidir. Səslənmə tərəfindən çox fərqlər var.
Onu inşallah tamaşaçılar qulaq altında deyəcək ki, bəli, bu başqa şeydir. Roşkanın birinci işini bəyənən Xalid Sevinc bacıları üçün gördüyü işi bəyənməyib. Roşkan işini bəyəndiniz ümumiyyətlə? Bəyəndim, birincini daha çox bəyənmişdim. Bacıların olanı yox. Aranjmanda tam bəyənməmişdim. Ona görə də başa düşdüm ki, artıq elə sırf buna görə də ona müraciət eləməmişsiniz, düzdürmü? Yox, yəni o cəbisi necə, mənim nətər deyim, əsas birinci xoşuma gəlmişdi. Yəni bu mənim şəxsi fikrimdir. Hə. Aranjman biraz daha yaxşı ola bilərdi. Bu da heç kəsi bəyənməyib. Hər əlin işinə bir mız qoyan, burada mənəm Bağdatda kör xəlifə deyən Əbdülxalidin bəhbəhlə təriflədiyi yeni işi. Necə deyərlər, çəkib göstərmək bizdən, qiymət vermək sizdən. Sevgini sevirəm, gizlətmirəm ki, gedirəm həmişəlik getmirəm ki, gəl desən, tez gələrəm. Xəyalım dolanır başımda mənim, səni harda gezim, harda arayım? Sevir sevilən yaşımda mənim, Tanrıdan olur mu məhəbbət payım?